Azərbaycan Respublikasının Fövqəladə Hallar Nazirliyi 2005-ci il dekabrın 16-sında ölkə başçısı tərəfindən imzalanan sərəncamı əsasən yaradılıb. Fövqəladə Hallar Nazirliyinin aparatı, strukturuna daxil olan orqanlar və təşkilatlar, habelə Naxçıvan Muxtar Respublikasının Fövqəladə Hallar Nazirliyi vahid sistem təşkil edir. Əhalinin və ərazilərin fövqəladə hallardan qorunması, bu hadisələrin qarşısının alınması və nəticələrinin aradan qaldırılması, su hövzələrində insanların təhlükəsizliyinin, sənaye və dağ mədən işlərində tikintidə texniki təhlükəsizliyin təmin olunması, təbii texnogen və terror təhlükələrinə məruz qalan strateji obyektlərin mühafizəsinin təşkili, əhalinin və ərazilərin nüvə və radiasiya təhlükəsizliyinin təmin olunması, radioaktiv tullantıların zərərsizləşdirilməsi, dövlət material ehtiyatları fondlarının yaradılması və idarə olunması, suların idarə olunması, fövqəladə hallarda çevik reaksiya verilməsi və humanitar yardımların idarə olunmasının təşkili, böhran vəziyyətlərində idarə etmə, qəza xilas etmə, axtarış xilas etmə, təcili xilas etmə, aviasiya və nəqliyyatda xilas etmə işlərinin təşkili, fövqəladə hallardan qorunma ilə bağlı əhalinin maarifləndirilməsinin təşkili, dövlət orqanları və ictimai təşkilatlar tərəfindən bu sahədə aparılan işlərə metodiki rəhbərliyin edilməsi Nazirliyin əsas fəaliyyət istiqamətləridir. Maddi texniki bazası zənginləşdirilən Fövqəladə Hallar Nazirliyinin texniki parkı bugün dünyada istifadə edilən ən müasir müxtəlif təyinatlı maşın və mexanizmlərlə təmin olunub. Çoxlu sayda müasir yanğın söndürmə, xüsusi təyinatlı avtomobillər, motosikletlər, yüksək sürətli və çox funksiyalı katerlər, skuterlər, Kür çayının deltasının dərinləşdirilməsində kompleks tədbirləri həyata keçirmək üçün torpaq sovuran və yedək təchizat gəmiləri, tədqiqat kateri, helikopterlər, B-200 amfibiya tipli təyyarə, tikintilərin mövcud texniki təhlükəsizlik normaları və qaydalarına uyğun aparılmasına nəzarəti həyata keçirmək üçün səyyar laboratoriyalar, səyyar hospitallar, müxtəlif adda tibbi avadanlıqlar və təcili yardım avtomobilləri, mobil tibbi diaqnostika nəqliyyat vasitəsi, digər zəruri texniki vasitə və avadanlıqlar gündəlik iş prosesində istifadədədir. Hadisə barədə ilk məlumat Nazirliyin qaynar xətti 112 zəng mərkəzinə daxil olur. Oradan isə böhran vəziyyətlərində idarəetmə mərkəzinə ötürülür. Bu mərkəz fövqəladə halların qarşısının alınması və nəticələrin aradan qaldırılması zamanı, qüvvə və vasitələrin səfərbər edilməsi, qəza xilas etmə əməliyyatlarının operativ idarə olunması, Nazirliyin digər növbəçi hissələrindən, müvafiq icra hakimiyyəti orqanlarından və digər mənbələrdən daxil olan məlumatların toplanmasına, təhlilinə və bununla əlaqədar müvafiq qərarların qəbul olunmasına və icrasına nəzarət edir. Mərkəzin fəaliyyətində GIS sistemindən geniş istifadə olunur. Elektron xəritələrdə Azərbaycan Respublikasının ərazisində mühüm əhəmiyyətli obyektlər, magistral yollar, magistral neft-qaz kəməri, xəstəxana və məktəblər, yaşayış binaları və digər obyektlərin yerləşmə yerləri və onlar haqqında geniş məlumat əks olunur. Elektron xəritələr vasitəsilə hadisə yeri müəyyən edilərək operativ şəkildə ora yaxın qüvvə və vasitələr cəlb olunur. Bugün ölkənin iri şəhərlərində şəhər ATS abonentləri, həmçinin Respublika ərazisindəki bütün mobil operator abonentləri 24 saat ərzində 112 qaynar xəttinə müraciət edə bilirlər. Nazirliyin bütün qurumları ilə naqilli və radio rabitə əlaqəsi yaradılıb, əməliyyat və xilas etmə qurumları ilə PEK rabitəsi əlaqəsi qurulub. Həmçinin Nazirlikdə ölkə ərazisində baş vermiş təbii və texnogen hadisələrin mövcud statistikasını əks etdirən vahid məlumat bazası formalaşdırılıb, yanğın, partlayış və qəza hadisələrinə dair onlayn rejimdə ətraflı məlumatların əldə edilməsi təmin edilib. Dövlət Yanğından Mühafizə Xidməti Respublika ərazisində baş verən yanğınların söndürülməsini və bununla bağlı təxirə salınmaz xilas etmə işlərini həyata keçirən qurumdur. Təchizatındakı müxtəlif təyinatlı yanğın söndürmə avtomobilləri, müasir tipli texniki vasitələr, hündürlük nərdivanları yanğın söndürənlərə ən mürəkkəb yerlərdə belə baş vermiş yanğını operativ şəkildə söndürməyə imkan verir. Dövlət Yanğın Nəzarəti Xidməti ölkə ərazisində yanğın təhlükəsizliyi normi və qaydalarının tələblərinə riayət olunmasına nəzarət edir. Müxtəlif təyinatlı obyektlərdə və yaşayış sahələrində yanğın təhlükəsizliyinin etibarlı təmin edilməsi məqsədilə həyata keçirilən profilaktik tədbirlər baş verə biləcək yanğın hadisələrinin qarşısının alınmasında önəmli rol oynayır.
öz fəaliyyətinin strukturlarına daxil olan komandanlıq, birləşmə, hərbi hissə və bölmələr vasitəsilə həyata keçirən mülki müdafiə qoşunları fövqəldə hadisələr zamanı mülki müdafiə tədbirlərini yerinə yetirir. Qəza xilas etmə işlərini, əhalinin təxliyəsini, onun ərzaq, su, ilkin tələbat malları ilə təmin olunmasını, hadisə zonalarında radiasiya, kimyəvi və bioloji kəşfiyyat və digər təxirəsalınmaz işləri həyata keçirir. Mülki müdafiə qoşunlarının hərbi hissə və alayları beynəlxalq tələblərə cavab verən binalarla təmin edilib, maddi texniki bazası müasirləşdirilib, avtomobil parkı dünyanın ən qabaqcıl ölkələrinin istehsalı olan müxtəlif təyinatlı maşın və mexanizmlərlə zənginləşdirilib. Fövqəldə hadisə zamanı insan faktoru qeydə alındıqda hadisə yerinə dərhal xüsusi riskli xilas etmə xidmətinin xilas ediciləri gedir. Hadisəyə son dərəcə çevik reaksiya verərək, xüsusi riskli axtarış və qəza xilas etmə əməliyyatları aparılır, zərər çəkənlərə təxirə salınmaz tibbi yardım göstərilir, təbii, texnogen, yanğın və terror təhlükələrinə məruz qalan strateji əhəmiyyətli müəssisələrin, qurğuların və digər obyektlərin mühafizəsi həyata keçirilir. Hadisə yerinə çıxan xilas edicilərin avtomobil və sürət motosikletləri, müasir tipli texniki vasitələr və kəsici alətlərlə təchiz olunub. İnsanların cəsədlərinin və onların fraqmentlərinin axtarışına, həmçinin partlamamış silah sursatların aşkarlanmasına xüsusi risklərin kinoloji xidməti cəlb edilir. Fövqəldə Hallar Nazirliyinin qüvvələri ilə nəinki quruda, həmçinin sularda da qəza xilas etmə işlərini aparmaq olur. Dövlət sularda xilas etmə xidməti Azərbaycan Respublikasının məxsus su hövzələrində insanların təhlükəsizliyinin təmin edən qurumdur. Hər il çimərlik mövsümündə sahil boyu nəzarət qüllələri qurulur, yüksək hazırlıq kursları keçən dalğıc axtarış qrupları fəaliyyət göstərir, sularda katerlərlə post-patrol xidməti aparılır. Azərbaycan Respublikası ərazisində, o cümlədən Xəzər dənizinin ölkəmizə mənsub sektorunda və digər sularda ərazilərin təbii və texnogen xarakterli fövqəldə hallardan qorunması və nəticələrin aradan qaldırılmasını isə Xəzər Hövzə Qəza Xilas Etmə Xidməti həyata keçirir. Qurum qəza xilas etmə, sualtı texniki, dalğıc və gəmi qaldırma işlərində yüksək təcrübəyə malikdir. Təchiz edildiyi texniki vasitələrlə dənizdə neft dağılmalarının aradan qaldırmaq üçün yüksək səviyyədə əməliyyatlar yerinə yetirir. Kiçik həcmli gəmilər üzrə dövlət müfəttişliyi, Azərbaycan Respublikasının daxili dəniz və ərazi sularında, çaylarda, su anbarlarında, digər su tutarlarda kiçik həcmli gəmilərin təhlükəsiz hərəkətinə dövlət nəzarətini, habelə gəmilərin və onların dayanacağı üçün bazaların, qurğuların, yanalma körpülərinin və keçidlərin təhlükəsiz istismarına texniki nəzarəti həyata keçirir. Su Ehtiyatları Dövlət Agentliyi dövlət əhəmiyyətli su anbarlarının etibarlı mühafizəsini təmin edir, onların texniki vəziyyətinə müntəzəm nəzarət aparır, yerüstü və yeraltı su ehtiyatlarının, hidrotexniki qurğuların, su təchizatı sistemlərinin monitorinqini həyata keçirir. Fövqəldə hallar zamanı hadisəyə operativ müdaxilənin həyata keçirilməsində aviasiya dəstəsinin özünə məxsus üstünlükləri var. Quruda və sahildən uzaq məsafədə yerləşən neft-qaz çıxarma obyektlərində, meşə və digər keçilməz ərazilərdə yanğın baş verdikdə əməliyyatlara Nazirliyin aviasiya dəstəsi cəlb olunur. Qurumun təchizatında olan B-200ÇS amfibiya təyyarəsi, Mi-17-1V, Mi-172 və K-32A helikopterləri həm yanğın söndürmə, həm də axtarış xilas etmə işlərində, humanitar yüklərin zərər çəkmiş regionlara və insanlara çatdırılmasında, ekoloji monitorinqin keçirilməsində, hadisə yerində olan zərər çəkənlərin təxliyəsində, tibbi yardımın göstərilməsində yaxından iştirak edir. Fövqəldə Hallar Nazirliyi sistemində çalışanların sağlamlığının qorunması, əmək qabiliyyətinin təmin edilməsi kimi məsuliyyətli vəzifəni yerinə yetirən Nazirliyin tibb xidməti, həmçinin fövqəldə hallar zamanı zərər çəkmişlərə ilkin tibbi yardım göstərir. Tibb xidmətinin maddi texniki bazası möhkəmləndirilib.
Xidmətə istifadəsində olan səyyar hospital peşəkar tibb işçilərinə çətin yol şəraiti olan hadisə yerlərində fəaliyyət göstərməyə imkan verir. Qəbul keçirilmə, laboratoriya, intensiv terapiya bölmələrindən ibarət hospitalda cərrahi əməliyyatları belə aparıla bilər. Burada olan müasir reanimasiya avadanlığı, ultrasəs müayənə aparatları və digər zəruri avadanlıqların köməyi ilə yaralılara lazımi yardım göstərilir. Sənayədə işlərin təhlükəsiz görülməsi və Dağ Mədən Nəzarəti Dövlət Agentliyi Respublika ərazisində Respublika sənayesinin bütün sahələrini, o cümlədən neft və qaz çıxarma, energetika, kimya, neft kimya və neft qaz emalı, təhlükə potensiallı sənaye avadanlıqları istehsalı və emalı sənayesi, maye və təbii qaz, dağ mədən, magistral boru kəmərləri və s. bu kimi obyektləri əhatə etməklə texniki təhlükəsizlik sayəsində dövlət nəzarətini həyata keçirir. Ölkədə tikinti sənayesinin sürətlə inkişaf etdiyi bir dövrdə bu sektorda qəza hallarının qarşısını almaq məqsədi ilə tikintidə təhlükəsizliyə nəzarət Dövlət Agentliyi fəaliyyət göstərir. Agentliyi ölkə ərazisində binaların tikintisi zamanı layihə tələblərinə riayət olunmasına nəzarət edir. Binaların qüsursuz istismarı verilməsi üçün mütəmadi yoxlamalar keçirir. Agentliyin laboratoriyalarında tikintidə istifadə olunan materialların keyfiyyəti müəyyən olunur. Nüvə və radioloji fəaliyyətin tənzimlənməsi üzrə Dövlət Agentliyi ölkə ərazisində nüvə və radioloji fəaliyyətin tənzimlənməsi sahəsində dövlət siyasətinin hazırlanmasında yaxından iştirak edir. Bu siyasətin həyata keçirilməsini və həmin sahədə dövlət nəzarətini təmin edir. İzotop xüsusi kombinatı ölkə ərazisində radioaktiv tullantıların mərkəzləşdirilmiş qaydada toplanması, emal edilməsi, birdəfəlik basdırılması və basdırılan radioaktiv tullantıların uzun müddətli saxlanması, bu tullantılarla işləyən obyektlərin istismarı və istismarlardan çıxarılması üzrə işləri əlaqələndirir və nəzarət edir. Burada istifadəyə verilən laboratoriyada dozimetrik və radiospektrometrik analizlər aparılır. Xarici mütəxəssislər izotop kombinatını regionda analoqı olmayan qurum kimi qiymətləndirir. 2008-ci ildən fəaliyyətə başlayan Fövqəladə Hallar Nazirliyinin Akademiyası, Nazirlik üçün xüsusi ixtisaslı ali təhsilli kadrların hazırlanması və əməkdaşların ixtisaslarının artırılmasını həyata keçirir. Maddi texniki bazası möhkəmləndirilən Akademiyada kursantlar Fövqəladə Hallar və Həyat Fəaliyyətinin Təhlükəsizliyi Mühəndisliyi və Yanğın Təhlükəsizliyi Mühəndisliyi ixtisasları üzrə nəzəri və praktiki biliklərə yiyələnirlər. Fövqəladə Hallar Nazirliyinin Respublikamızın müxtəlif bölgələrində fəaliyyət göstərən regional mərkəzləri, mülki müdafiə, əhalinin və ərazinin təbii və texnogen xarakterli fövqəladə hallardan qorunmasına həyata keçirir. Bütün lazımi texniki vəsait və avadanlıqlarla təchiz olunan Şimal, Şimal-Qərb, Canub, Gəncə, Aran, Muğan, Qarabağ, Sumqayıt və Bakı regional mərkəzlərində yüksək hazırlıq keçmiş mütəxəssislər xidmət göstərir. Fövqəladə halların nəticələrinin aradan qaldırılması zamanı Nazirliyin struktur qurumları arasında qarşılıqlı fəaliyyətin təşkili, komandir rəis heyətinin idarə qabiliyyətinin yüksəldilməsi, axtarış, qəza xilas etmə işlərində iştirak edən şəxsi heyətin praktiki vərdişlərinin təkmilləşdirilməsi məqsədi ilə mütəmadi olaraq xüsusi taktiki təlimlər keçirilir. Fövqəladə Hallar Nazirliyinin qüvvələri Respublika ərazisində baş verən iri miqyaslı yanğınların söndürülməsi, bina uçqunları, partlayış, qəza, torpaq sürüşmələri, sel və daşqınlar, digər təbii və texnogen fəlakətlər zamanı xilas etmə işlərində yaranan təhlükələrin aradan qaldırılmasında, insanların təhlükəsizliyinin təmin edilməsində peşəkarlıq nümunəsi göstəriblər. Nazirliyin xilas ediciləri ötən müddət ərzində Rusiyada, İsraildə meşə yanğınlarının söndürülməsində, Türkiyədə zəlzələnin nəticələrinin aradan qaldırılmasında yaxından iştirak ediblər. Həmçinin Fövqəladə Hallar Nazirliyi zəlzələdən zərər çəkmiş insanlara kömək məqsədi ilə Türkiyə Respublikasına, İran İslam Respublikasına, sel fəlakətini yaşamış Pakistan İslam Respublikasına humanitar yardımlar göndərib. Beynəlxalq əlaqələrini inkişaf etdirən nazirliklə bir çox xarici dövlətlərin müvafiq qurumları arasında əməkdaşlıq haqqında müxtəlif beynəlxalq sənədlər imzalanıb. Rusiya Federasiyası, Türkiyə, Fransa, Bolqarıstan, Ukrayna, Belarus, Koreya, Yordaniya və digər dövlətlərin təbii və texnogen xarakterli fövqəladə hallar üzrə məsul dövlət orqanları ilə iki tərəfli əməkdaşlığın daha da inkişaf etdirilməsinə, habelə fəlakətlər zamanı qarşılıqlı yardımın təmin edilməsinə yönələn sənədləri misal gətirmək olar.
Eyni zamanda BMT və NATO-nun müvafiq strukturları, Beynəlxalq Mülki Müdafiə Təşkilatı, Kimyəvi Silahların Qadağan Olunması Təşkilatı, Beynəlxalq Qırmızı Xaç və Qırmızı Aypara Cəmiyyəti, Atom Enerjisi üzrə Beynəlxalq Agentliklə qurulmuş əməkdaşlıq münasibətləri yüksələn xətlə inkişaf edir. Fövqəldə Hallar Nazirliyi məlumatlandırma, maarifləndirmə və təbliğat işini də uğurla həyata keçirir. Fövqəldə Hallar Nazirliyinin qazeti öz oxucularına, Nazirliyin və onun strukturuna daxil olan qurumların gördüyü işlər, həyata keçirdiyi tədbirlər haqqında müntəzəm məlumatlar çatdırmaqla yanaşı, ayrı-ayrı fövqəldə hallar haqqında mütəxəssis yazılarına, maarifləndirmə xarakterli məlumatlara da geniş yer verir. Nazirliyin fəaliyyətini əhatə edən rəsmi internet informasiya portalında Nazirliyin fəaliyyət sahələri ilə yanaşı, gündəlik baş vermiş hadisələr və onların nəticələri barədə operativ informasiyalar, eləcə də əhalinin maarifləndirilməsi istiqamətində məlumatlar öz əksini tapır. Nazirliyin İctimaiyyətlə Əlaqə İdarəsinin əhalinin məlumatlandırılması üzrə multimedia mərkəzində multimedia texnologiyalarının imkanlarından istifadə edilməklə müvafiq mütəxəssislərin iştirakı ilə maarifləndirmə məqsədli materiallar hazırlanır. Əhaliyə Fövqəldə Hallar Nazirliyinin fəaliyyəti haqqında əyani vasitələr təqdim olunur. Fövqəldə Hallar Nazirliyinin qüvvələri lazımi anda, lazımi yerdə fəlakətlə üzləşən insanların yanında olmağı bacarır və daima vətəndaşlarının dincliyi, rahatlığı və təhlükəsizliyinin keşiyindədir.